Bugün Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun xaincəsində öldürülməsindən 12 il ötür. Mərhum jurnalist Elmar Hüseynovun qətlə yetirilməsindən bugün 12 il ötür. Monitor jurnalının baş redaktoru olan Elmar Hüseynov daha çox tənqidçi jurnalist kimi tanınırdı. O, 2 mart 2005-ci ildə yaşadığı binanın blokunda güllələnərək öldürülüb. 12 il keçir artıq Elmarın qətlə yetirilməsindən və o zaman Elmar qətlə yetiriləndə cəmiyyətin vicdanlı və cəsarətli kəsimli şübhəsi olmadı. Nə baş verir? Cəmiyyət fərqində oldu ki, bu bir siyasi qətildir. Elmardan sonra çox hadisələr baş verdi. Amma Elmara qədər ona bənzər də bir hadisə baş vermişdi. Bu da akademik Ziya Bünyadovun qətlidir. Əgər diqqət yetirirsinizsə, hər iki qətildə birinci atəşin deməli ağızdan vurulmasına cəhd göstərilmişdi və rəhmətli Ziya Bünyadovda da eyni dəstixət müşahidə edilmişdi. Doğrudan da bu il, bugün həmişəkindən daha çox dostlarımız burada iştirak etdikləri üçün, məxsusən gənclər çox olduğu üçün bəzi məsələləri təkrar deməyə ehtiyac var. Biz hər il təxminən 2 dəfə burada oluruq və müəyyən həqiqətləri dilə gətiririk. Bəzən eyni cümlələri, eyni fikirləri təkrar-təkrar deyirik. O təkrara ehtiyac var, çünki vəziyyət dəyişməyib. Və xüsusən də bugün gənclərə görə müəyyən həqiqətlərin yada salınmasına ehtiyac var. Əslində, ən vacib olanı Elmar Hüseynovun nəyə görə, niyə qətli yetirilməsidir? Elmar Hüseynov yalnız bir müxalifətçi deyildi. Yalnız bir müxalifət jurnalisti deyil. Elmar Hüseynov çox istedadlı bir jurnalistidir. Onun qələmi çox qüdrətli bir qələmdir. Hal-hazırda bilirsiniz ki, Azərbaycanda yazılı mətbuat faktiki olaraq sıradan çıxarılıb, qəzetlər, jurnallar nəşr olunmur. Və ümumiyyətlə, Azərbaycanda Elmar Hüseynovun qətli yetirdiyi dövrdə də yazılı mətbuat, xüsusilə jurnallar o qədər populyar deyildi. Ancaq Monitor jurnalı elə bir jurnal idi ki, onu tirajının sayından bəlkə də 10 dəfələrlə, 100 dəfələrlə çox adam oxuyur. Bir Monitor jurnalını bəlkə də 100 nəfər, 1000 nəfər oxuyur. Bütün Azərbaycan cəmiyyəti hakimiyyətdə olan rejimin cinayətləri barədə məhz Elmar Hüseynovun yazılarından xəbər tuturdu.